Bakı Ağır Cinayətlər Məhkəməsindən çağırıblar sizi. Maraqlıdır, səbəb nə idi? Əslində, Bakı Ağır Cinayətlər Məhkəməsində mən müraciət eləmişdim üzərindəki məhkumluğun götürülməsi ilə bağlı və məhkumluğun götürülməsi ilə bağlı ərizəyə baxan hakim heyəti məzuniyyət deymiş sən demə və buna görə də mənə bildirdilər ki, həmin hakim heyəti məhkəmə baxa bilməyəcək. Əgər işə yenidən baxılmadığını istəyirsinizsə, yəni sizə uyğun olan tarixdə baxılmadığını istəyirsiniz. Çünki mənə bildirildi ki, həmin heyət, Cavid Hüseynovun rəhbərliyi etdiyi, mənə hökum verən heyət yanvarın 7-sindən tez işə qayıtmayacaqlar. Bu da o deməkdir ki, kampaniya sənədləri təqdim etmək üçün son müddət yanvarın 9-u bitir və mən cəmi 2 gün vaxtım olacaq həm imza toplama, həm bütün sənədlərimi toplayıb vermək. Yəni, bu da mümkünsüz bir şeydir. Ona görə də mən bugün təzədən getdim Bakı Ağır Cinayətlər Məhkəməsinə və yenidən ərizə ilə müraciət elədim ki, 12 dekabr tarixində verdiyim vəsadətə başqa hakim heyəti daha sürətli şəkildə baxsın. Necə oldu ki, bu qərara gəldiniz ki, parlament seçkilərində iştirak edəcəksiniz? Bilirsiniz, ölkədə bugün parlament seçkiləri üçün hansısa demokratik mühitdən danışmaq mənasızdır və qəlbin göyə hansısa utopik dəstək verib bu mühiti hansısa formada, hansısa dərəcədə yarada biləcəyini düşünmək mənasızdır. Mən o mühiti ümumiyyətlə nəzər almadım, namizədimi verərkən. Mən sadəcə əsas həll edici məsələ o oldu ki, qərar verməyində və ona görə qərar verdim ki, ölkədə siyasi cəhətdən pasivlik mövcuddur və bizim insanlara çatmağımız çox çətindir. Ölkədə mövcud olan bir boşluq var və bu boşluqdan istifadə edən hökumət, hökumət yandaşları və ya hökumətə sərf edən qruplar zirzibinlə doldururlar insanların beynini, evini, telefonlarının ekranlarını və insanlarımız böyük ölçüdə apolitikdirlər. Bu insanları necə politikləşdirmək olar, bu insanları necə satmaq olar, bu insanlara problemləri, onlardan çıxış yolunu daha rahat şəkildə danışmaq olar, göstərmək olar və düşünürəm ki, parlament seçkiləri dönəmində o yaranan hava, mühit, insanlardakı bir yuh, yüksəkliyi imkan verəcək ki, hansısa formada effektiv bir təbliğat aparaq. Yoxsa ki, parlament seçkilərində iştirak etmək, parlament seçkilərinin nəticələri, deputat olmaq falan bu iki məsələləri indən müzakirə etmək çox mənasızdır. Ümumiyyətlə, parlament seçkiləri gözlənilən idi sizcə bu seçkilərin keçirilməyi? Növbədən kənar. Aha. Parlament seçkilərinin növbədən kənar keçirilməsi məsələsi artıq 6 aydır müxtəlif kanallardan gələn məlumatlar əsasında bilinən bir şey idi. Zatən bilirdik ki, belə bir müzakirə edildi hakimiyyətin içində. Zatən bilirdik ki, bununla bağlı çalışan güclər var hakimiyyətin daxilində. Amma Ramiz Mehdiyevin göndərilməsindən sonra artıq kəsin şəkildə bilinirdi ki, yaxın vaxtlardan yeni parlament seçkiləri keçiriləcək. Vaxtı bilinmirdi, belə bir addımı nə vaxt elan edəcəkləri bilinmirdi. Amma açıq-açıq görünürdü ki, Ramiz Mehdiyev və onun ətrafındakı, onun nəzarət etdiyi oliqarxiyanın vasitəsilə parlamentə düşmüş, parlamentdə yer satın almış deputatlar istəmir artıq. O, Ramiz Mehdiyevi kənarlaşdıran qruplaşma və ya belə bir klan. Və ona görə də parlament seçkilərinin qısa bir müddət ərzində keçiriləcəyi əvvəzdən bilinirdi. Gənclərin parlamentdə təmsil olunmağı cəmiyyət tərəfindən bir mənalı qarşılanmır, çünki ortalıqda təcrübə məsələsi var. Sizcə öhdəsindən gələ biləcəklər gənclər? Birincisi, gənclərin parlament seçkilərində təcrübəsinin olması deyə bir şey mümkün deyil. Siz dediyiniz kimi gənc. Yəni, gənc adam zaten təcrübəsizdir. İndi kiçik istisnaları çıxmaq şərtilə və gənclərin parlament seçkilərində iştirak etməsinin cəmiyyətdə bir mənalı qarşılanmamasının səbəb odur ki, Demokratik Qüvvələrin Milli Şurası seçkini boykot etdi və ölkədə başqa qurumlar da, bəzi qurumlar da seçkini boykot elədi və müstəqil müxalif kəndlərin seçkiyə qatılmasını həmin qruplar kiçik bir imziliklə qarşıladılar. Amma bu qətiyyən kütləvi topallı linç şəklini almadı, burası heç. Amma gənclərin parlament seçkilərindəki iştirakı mənə elə gəlir lazımlıdır, faydalıdır. Çünki, bilirsiniz, bizim müasir gənclikdə belə bir tendensiya var. Əgər əvvəlki nəsil məğlub olubsa, əvvəlki nəsil qalib gələ bilməyibsə, deməli, pisdirlər. Məncə, birincisi bu baxımından yaxşıdır. Çünki gənclərin böyük əksəriyyətinin
belə deyim, ibarəli şəkildə deyim, burnu bir ovuc havadadır, ölkədəki reallıqlardan xəbərləri yoxdur, ölkədə hansı proseslərin getdiyindən xəbərləri yoxdur, insanların hansı şəhətlərdən mübarizə aparmalarından xəbərləri yoxdur. Xəbər olmayan kəsim üçün bu baxımdan faydalı ki, ölkə reallıqlarını öyrənsinlər. Eyni zamanda siyasi proseslərdə aktiv təcrübəsi olmayan, seçki ilə bağlı aktiv təcrübəsi olmayan insanların da bu prosesdə iştirak etməsi lazımlıdır, vacibdir. Ki, görsünlər ki, seçki necə ağır, geniş, əhatəli bir işdir, çox ciddi, böyük bir komandanın və ciddi resursların olmasını şərtləndirən qarmaqarışıq bir əmək tələb edən bir işdir və eyni zamanda da seçki bir imkandır. Seçki adi vaxtlarda hakimiyyətin vermədiyi, boğduğu azadlıqlardan qismən istifadə eləmək üçün bir imkandır. İnsanlarla görüşmək üçün imkandır. Daha çox insana xitab eləmək üçün bir imkandır. Məsələn, indi biz baxacaq, amma yəqin ki, belə olacaq. Tutaq ki, X bir onlayn televiziya kanalının və ya onlayn medianın seçkiyə qədərki dönəmdəki X mövzudakı videosuna 10 min nəfər baxırdısa, mənə elə gəlir ki, seçki dönəmində bu baxış olacaq 50 min, 100 min və eləcə də digər qurumlarda, daha sayı yüksək olan media qurumlarında sayı həndəsi şəkildə artacaq. Və bu, o seçki dönəmində yaranacaq atmosferin, apava nəticəsində olacaq məncə. Və buna görə də bu apavadan maksimum şəkildə istifadə eləmək lazımdır. Ölkədəki ən uzaq yerləri gedib satmaq lazımdır. Və eyni zamanda da hakimiyyətin normal vaxtlarda bizə imkan vermədiyi, şərait yaratmadığı, qadağan elədiyi fürsətlərdən istifadə edib insanlara çatmaq lazımdır. Asan bunu xeyir, qətiyyən asan deyil. Eyni zamanda bu proses özündə çox böyük risk daşıyır. Hansı ki, bu prosesə girib, prosesin nə qədər dərin və ağır olduğunu mən bəyək dediyim kimi görən gənclərin bir çoxu ola bilər ki, küçük günləşsinlər, özlərinə qapansınlar, prosesdən kənarlaşsınlar. Çünki bu şeyi biz bir dəfə yaşamışıq 2011, 2012, 2013-cü illərdə. Utopik inqilab xəyalı ilə yaşayan bir gənclik var idi. Danışanda 19-cu qurultaydan danışırdılar, amma polis bir dəfə üstlərinə çıxdıran kimi səslər Amerikadan gəlməyə başladı və təəssüf ki, biz də bu prosesi yaşamalı olduq. Bu prosesi heç kim arzulamazdı. Amma indi də bəlli bir qrup var ki, onlar iddia edirlər ki, məsələn, ölkədə indiyə qədər olan hər şey yanlış olunub, yanlış edilib, müxalifət tamamilə mənasız fəaliyyət göstərib. Mən mövcud müxalifətin, keçmiş müxalifətin və ya klassik müxalifətin yanlışlarının və səhvlərinin olduğunu düşünürəm. Amma eyni zamanda da bu adamlar indiyə kimi müqaviməti qoruyub saxlayıblar, cəhbəni qoruyub saxlayıblar. Ona görə həm onlara təşəkkür düşür, həm də eyni zamanda da məncə yeni nəsil gənclik bu parlament seçkilərində və havada yəqin ki, o real şərtləri görəcəklər. Real resursları görəcəklər, nələr eləmək mümkündür onu görəcəklər və ittihamlar məncə biraz azalacaq. İnsanlar artıq başlayacaqlar reallıqları daha yaxşı şəkildə dərk eləməyə. Amma təbii ki, bütün hallarda bu seçki kampaniyasının verdiyi fürsətlərdən istifadə eləmək lazımdır. Bütün hallarda iştirak eləmək lazımdır, bütün hallarda insanlara çatmaq lazımdır. Səbəblərinin nə olmasından asılı olmayaraq ruhdan düşməmək lazımdır. Bir də sualınızla bağlı bir əlavə edeyim. Bəzi dostlarımız var bu parlament seçkiləri ilə bağlı belə fikirlər tiraj edirlər ki, bu sondur. Baxın, 2013-cü ildə də eyni şey olmuşdu və bu sondur deyən adamlar Amerikaya birinci qazanlar oldular. Yəni, bu sondur demək insanlara ruh düşkünlüyünə salan bir şeydir. Bu sondur demək o demək ki, sən 5% şansın, heç 5% belə olmayan bir döyüşdə əvvəlcədən şərtləndirirsən ki, mən bu döyüşü tutursam, mən yoxam. Amma mübarizə davamlı olmalıdır, sistemli olmalıdır. Hər hansı bir döyüşdə, hər hansı bir çarpışmada jarqanla desək, alınan məğlubiyyət insanları ruhdan salmamalıdır. Buna sadəcə bir proses kimi yanaşmaq lazımdır, buna sadəcə uzun müddətli mübarizənin bir nöqtəsi kimi yanaşmaq lazımdır və əgər gənclərimiz bu formada yanaşarlarsa və ruhdan düşmək məsələsini əvvəlcədən nəzərdə götürərlərsə və gözləntilərini də minimumlarda saxlayarlarsa, məncə bu seçki dönəmindən çox yaxşı şəkildə istifadə etmək mümkündür. Mehman Hüseynov yaxınlarda, yaxın günlərdə seçki kampaniyası prosesində hansısa bir məktəb direktoru tərəfindən təzyiqə məruz qaldı.
İçki kampaniyasında bu cür təzyiqi ümumiyyətlə necə qiymətləndirirsiniz? Bilirsiniz, Azərbaycanda o mehman videosuna mən baxdım, o mehmana təzyiq göstərən direktor orta məktəb direktorlarının 99%-nin standart obrazıdır. Və bu adamlar yuxarıdan göstəriş gəlməyincə, hə ya yox deyilməyincə necə davranacaqlarını bilmirlər və mehmanın hadisəsi force major hadisə idi. Çünki indiyə qədər namizədlər gedirdi, qaq ki, məktəb direktoru ən formasında deyirdi ki, belə, belə, bunu elə, bunu elə, bunu elə, bunu elə. Qarşısına mehman çıxanda da eyni şeyi sınaqdan keçirdi, görüb ki, yox, başqa məsələdir və orada artıq 404 not found, yəni beyin error verir ki, yəni bu nədir və bununla bağlı heç bir ehtiyat variantı yoxdur, həmin direktorun heç bir inisiyativ almaq şansı yoxdur və artıq bu tamamilə sovet sayağı sistemin qəşə şəkildə nümayiş olunmasıdır ki, məsələn, məktəb direktor səviyyəsində bir adam yuxarıdan göstəriş gəlməyincə və ona həyə yox deyilməyincə hər hansı bir məsələdə özünü necə idiot formada apara bilər. Mehman məsələsi ilə bağlı bir şey də deyim, sosial şəbəkələrdə müzakirələr gəlirdi və bu məsələyə görə mehmanı ciddi şəkildə tənqid edənlər də var idi. Düzdür, böyük çoxluq mehmanın tərəfini saxlayırdı, amma mən sizə bir şey deyim, Azərbaycanda məktəb sistemi, təhsil sistemi, seçki prosesinin elə bir şəkildə oyuncaq olub ki, elə bir şəkildə necə deyim, marionetkası olub ki, yəni o seçki prosesinə, o iyrənc formada qoşulan məktəb direktorlarına, o bülletin oğurlayan, topa bülletin atan, seçki saxtalaşdıran müəllimələrə, nəinki mehmanın davrandığı kimi, hətta ən alçaldıcı formada belə davranmaq onların haqqıdır. Əlbəttə, biz bunu özümüzə yaraşdırmalı deyilik. Bundan sonra bu formada davranmalı deyilik məncə də. Amma o adamlara o düşür. O adamların layiq olduğu odur. Yəni, o əfruzların layiq olduğu daha artıq deyil. Əfruzlar ona layiqdirlər. Əli İnsanovla münasibətləriniz olduğu məlumdur. Və Əli İnsanov yeni partiya yaradıb və o partiyanın sıralarında, tərkibində sizi görmədik. Niyə? Səbəb nə idi? Birincisi, mənim Əli İnsanovla dostluğum daha çox şəxsi dostluqdur və şəxsi dostluğun siyasi proseslərə aidiyyatının olması heç də mütləq deyil. Mənə görə Əli İnsanov Azərbaycanda bu rejimin qurulmağında əl olmuş, lakin öz günahını dərk edən və bunu hansısa formada düzəltməyə çalışan, eyni zamanda da əgər hansısa bir əməl törədibsə, bizim insanlarımızın ittiham eləməyə çalışdığı kimi, bunun qarşılığını həddindən artıq ağır formada ödəyən və həbsxanada bu rejimə qarşı uzun müddət müqavimət göstərən, sınmayan və həbsxanadan göndərdiyi mesajlarda da həbsxanadan çıxdıqdan sonra da verdiyi açıqlamalarla, dediyi sözlərlə açıq şəkildə bu hakimiyyətə qarşı mübarizənin ön cəhbəsində olmaq istədiyini açıq şəkildə bildirən bir adamdır və bu adam, mən düşünürəm ki, cəmiyyətin bu səviyyədə təzyiqlərinə, tənqidlərinə layiq deyil bu bir. İkincisi isə, bir şey deyim, mən bir dəfə sizin kanalına müsahibəmdə demişdim ki, onda mənə sual verilmişdi siyasi partiyalarla bağlı ki, sizə dəvətlər varmı, hansı partiyaya qoşula bilərsiniz. Mən həmin vaxt bu suala cavab verərkən dedim ki, mən öz şəxsi hərəkət azadlığımı heç bir siyasi liderin ambisiyalarına tabiliyyətdirməyə hazırlaşmıram. Və həmin vaxt mən bu suala cavab verərkən Nida Vətəndaş Hərəkatının üzvüydüm, sıravi üzvüydüm. İndi isə mən artıq Nidanın idarə heyətinin üzvüyəm və hansısa bir təşkilata qoşulmayacaqsınız və ya kiminsə partiyasına qoşulmayacaqsınız demək, nə qədər, yəni, çünki mən zaten Nidanın idarə heyətinin üzvüyəm və yəni düşünmürəm ki, təmsil olunduğum təşkilat daha nüfussuz, daha zəif təşkilatdır. Təbii, Nidanın bir səbsi olduğumuz müddətdə xüsusilə hakimiyyətin elədiyi represiyalar səbəbindən müəyyən qədər gücdən düşməsi oldu, müəyyən qədər zəifləməsi oldu. Amma biz bugün var gücümüzdən çalışırıq ki, o itirilmiş zamanı kompensasiya eləyək, itirilmiş gücü kompensasiya eləyək. Nidanın yenidən Azərbaycandakı ictimai siyasi proseslərin, demokratik müqavimətin ön cəhbəsində olan bir təşkilata çevirək. Təşəkkür edirəm, çox sağ olun. Təşəkkür edirəm.